Hər vaxtınız xeyir olsun dostlar. Məcbur qaldım, bu videonu çəkmək zorundayım. Bəzi məqamlar var ki, aydınlaşdırılmalıdır. 2-3 gündür ki, bütün sosial şəbəkələrdə, TikTokda, Facebookda, Instagramda, hər yerdə bir qrup insan şad xəbər deyib bar-bar bağırır. Xəbər nədir? Bilirsinizmi? Türkiyədə yeni qanun qəbul olunub. Bundan sonra türk soylular Türkiyədə asanlıqla oturum ala biləcək, işləyə biləcək, özəl, hətta dövlət sektorunda işə düzələ biləcəklər. Amma əslində baxıram ki, çoxları bu qanunu oxumayıb. Qanunda söhbət Azərbaycanlılardan getmir. Azərbaycanlılarla bağlı hər hansı bir müsbət dəyişiklik baş verməyib. Türk soylularla bağlı qəbul edilmiş qanunu burada sizə təqdim edirəm. Xüsusilə də qanunun 9 və 10-cu maddələrini sizin üçün oxuyuram. Vətəndaşı olduğu ölkədə əlində olmayan səbəblərlə məsləyini, sanatını və ya işini icra edə bilməyən və dəyişik nədənlərlə Türkiyədə həyatını davam etdirmək zorunda qalanlar, vətəndaşı olduğu ölkənin əsas etnik çoxluğundan fərqli etnik və kültürel kimliyə sahib olanlar. Bu nə deməkdir? Bu o deməkdir ki, Qaqavuzlar, İraqda yaşayan türkmənlər məcburi halda öz ölkəsindən çıxaraq Türkiyədə yaşamaq zorunda qalıblarsa, onlara türk soylu olaraq işə düzəlmək imkanları yaradılır. Bura Azərbaycan, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Qırğızistan daxil deyil. Çünki Azərbaycanda əhalinin böyük bir hissəsi türklərdir, soy kök etibarilə. Və türk soylu əhali burada etnik azlıq deyil. Eyni zamanda Azərbaycanda hər hansı bir səbəblə, savaş səbəbilə, digər vətəndaşın əlində olmayan səbəblərdən kimsə Türkiyəyə gedib sığınmır. Və belə olan təqdirdə yeni qəbul edilmiş qanunun Azərbaycanlılara heç bir aidiyyatı yoxdur. Yeri gəlmişkən bir qeyd edeyim. Türkiyəni çox sevirəm. Bir Azərbaycan türkü olaraq, türk millətçisi olaraq qeyd etmək istəyirəm ki, kimsə burada farsbaşlıq, rusbaşlıq edib, türklər bizi sevmir, Türkiyə bizi sevmir kimi rəylər yazmasınlar. Bunu sadəcə olaraq ona görə qeyd elədim ki, hər kəs bilsin. Söhbət yeni qanunun Azərbaycanlılara aid olmamasından gedir. Türkiyə sevgimiz sonsuzdur.